Salamlayıram dostlar hər birinizi. Bizim bugünkü görüşümüz işgüzar görüşdür. Bu həftə ərzində yığılan problemləri nəzərdən keçirək. Birlikdə plan quraq. Hər hansı bir problem varsa onları həll edək. Yeni mühasibatla əlaqədar olaraq əvvəlcə istəyirəm ki, cənab Uyğara söz verim. Xidmət rəhbərləri buradasınız. Belə deyək, müəyyən istiqamətləri mütləq nəzərdən keçirməliyik. Müvafiq olaraq bizə yeni mühasibat mövzusu tətbiq edən zəruri öhdəliklərə qoşulaq. Bizə indi cənab Uyğar ətraflı məlumat verəcək. Cənab Uyğar, buyurun. Mühasibat mövzusunu təsdiqləməliyik. Ancaq bilirsiniz ki, bununla bağlı işlər hələ də devam edir. Yeni formaların üzərində necə işləməliyik? Hər şey toplanmalıdır və s. Bu üsula keçmişik, cənab Zar. Bu mühasibat siyasətini təsdiq etməliyik. Bugünün ən vacib mövzusuna gəlincə, bu cədvəl sistemi ilə bağlıdır. Bu cədvəl sistemini necə və hansı şəkildə formalaşdırmalıyıq? Kimə tapşırılacağı, necə tapşırılacağı rəhbərlik tərəfindən artıq qərar verilməlidir. Hətta vəkillərlə məsələləri müzakirə etdik. Hələlik son qərarı verməmişik. Bu bizə aid deyil. Ancaq bir mənalı olaraq Maliyyə Nazirliyindən cədvəl sisteminə keçirilməsini tələb edirlər. Söhbət maliyyə büdcə xidmətinin əlində hansı sənəd olduğu, hər gün 200 işçinin işdə olduğunu təsdiqləməsi barədə hansı sənədin olduğundan gedir. Nə sənəd var əlinizdə? Mən əmək haqqı hesabatını hazırlayıram, amma bizdə cədvəllə bağlı heç bir sənəd yoxdur. Belediyədə belə bir şey yoxdur. Cənab Zaur. İşlər yaxşı templə devam edir. Faiz göstərici də normaldır. Plan cədvəldə olan bütün məlumatlarla uyğundur. Həmçinin yuxarı və aşağı qullar kəndində su təzizat sistemi ilə bağlı işlər yaxşı templə devam edir. Həmçinin yolun inşası eyni ilə devam edir. Bu Xocani yoluna aiddir. Həmçinin burada devam edən yol infrastruktur işləri yaxşı templə devam edir. Faktik olaraq imzalanan müqavilə əsasında regional inkişaf fondundan maliyyələşdirilən hər bir işlərə başlanılır. Yeganə problemimiz bir saylı uşaq bağçasındadır. Orada mövcud olan iki ağac kəsilməlidir. Tikinti üçün faktik olaraq maliyyə türədir. Eko miqrantlara gəldikdə isə bildiyiniz kimi orada işləri Eko şirkət həyata keçirir. İşlərlə bağlı bugün mənə verdikləri məlumata görə ayın 5-dən etibarən işləri bərpa edəcəklər. Nahiyyə düzəldilir və iş yenidən davam etdiriləcək. Həmçinin yerli büdcədən maliyyələşdirilən layihələrə gəldikdə isə Şamyanda içməli suyun reabilitasiyası işləri həyata keçirilir. Burada işlər yaxşı templə gedir. Gündəlik olaraq gedib işləri nəzərdən keçiririk. Həmçinin Tamaris kəndində idman mərkəzinin inşası başa çatdırılır. Faktik olaraq burada işlər fevral ayında başa çatmalı idi. Vaxta keçirdiklərinə görə cərimə olunacaqlar. Parkda həyata keçirilən reabilitasiya işlərinə gəldikdə isə işlər yaxşı templə gedir orada. Sözü gedən reabilitasiya işləri Saymırlı kəndində də aparılır. Yolların baxımı nəzarətinə gəldikdə isə şəhərdə, həmçinin kəndlərdə, Şamyanda, Məcburi Köçkünlər qəsəbəsində əhalinin müraciətləri ilə yollar qaydaya salınıb. Həmçinin şəhərdə Qamsaxurdiya Ağmaşinəbeli və Rustaveli küçəsində vur səbəbi ilə elementar olaraq maşınla hərəkət etmək mümkünsüz idi. Hal-hazırda da orada təmir olunub. Eyni ilə həmin işlər Tamarisi kəndində də həyata köçürülüb. Qalan isə Cireteli kəndində qəbristanlıq yoldur. O da yaxın gələcəkdə öz həllini tapacaq. Əhali tərəfindən yollarla bağlı gələn müraciətlərə gəldikdə isə
Biz artık planlamışıq. Yağışlı havadır. Bildiyiniz kimi, Pasxaya dək bunun rehabilitasiyasını başa çatdıra bilməyəcəyik. Əhali tərəfindən müraciət olunan həmin yolların rehabilitasiyası işlərinə də başlanılacaq. Da darçeniliya ceretli. Kanselariya stat ertasakma otidiyaks mi uxedavat pandemiyis fonis. Pandemiya fonunda artım olmasına baxmayaraq, kanselariyanın iş yükü olduqca çoxdur. Proseslərimiz var. Distant rejimdə proseslərimiz də mövcuddur. Ancaq digər əsas hissə hələ də normal olaraq kommunikasiya yolu ilə həyata keçirilir. Koordinasiya bölməsində yeniliklərlə bağlı müəyyən işlər fəal şəkildə devam etdirilir. Hansı sistemlərin tətbiqi əsasında hər bir idarə etmə vahidini mümkün qədər çox cəlb etməyə və təlimlər əsasında bütün əlaqələri aktivləşdirməyə çalışırıq. Şübhəsiz ki, bütün bu sistemdə struktur bölmələrinin rəhbərləri tərəfindən təsdiqlənəcək yeni elektron sistemlə bağlı problemlərimiz var. Lakin birbaşa mərkəzdən ünsiyyət qurduğumuz insanlar zamanla bəzi düşməzlikların düzəldiləcəyinə dair vəd verirlər. Həmin sistemi yenidən tətbiq etmək və gələn mesajlar üçün hüquqi aktların çıxarılması ilə bağlı mesajlara yenidən aktivləşdirmək istəyirik. Ona görə ki, əhali artıq bu standartlara öyrəşmişdi və sözü gedən standart müəyyən olaraq effektiv idi. Hal-hazır ki, vəziyyətdə sözü gedən bildirişləri biz göndərə bilmirik. Bunun yenidən aktivləşdirilməsini istəyirik. Yenidən aktivləşməsini gözləyirik. Tələblərlə bağlı məktublar alırıq. İhtiyac görülən bütün tapşırığı yerinə yetiririk. İndiki mərhələdə əhəmiyyətli problem yoxdur. Xidmətin işləri normal rejimdə devam edir. Yerli ödəniş bölməsində bir çox yenilik var. Çünki bundan əvvəl dəfələrlə bir bazanın olacağı deyilmişdi. Və ayrıca müvafiq haqqı hesabatı üçün fərdlərdən yerli haqqın ödənişinə başlayacaq. Bununla bağlı artıq agentlikdə müvafiq məlumatlar əldə etmişik. Uyğun olaraq müzakirə edəcəyik. Mən sizə, sizin xidmətə öz təşəkkürümü bildirmək istəyirəm. Çünki ədalətsiz olmaq istəmirəm. Kimsə bir şey etsə, minnətdarda ola bilirəm. Bazar ətrafındakı ərazidə küçə ticarəti ilə bağlı həyata keçirilən tədbir sizin və patrol polisin fəal iştirakiniz ilə baş verdi. Hələ ki, bu məsələ öz həllini tapıb. Bu mövzu ilə bağlı həddindən çox təşəkkürlər alırıq. Bu rejimdə devam etməliyik. Heç bir halda icazə verilməməlidir. Xüsusilə qarşıdan isti döyül gəlir. Mədəniyyət sahəsində səhiyyə ümumiyyətlə adi qaydada işləyir. Mədəniyyətə gəldikdə isə hal-hazırda Pasxa pankartları və COVID-19 pankart dizaynı yönündə işləyirik. Bizə dizaynerdən ilk versiya gəldi. Müzakirə edəcəyik. Sonrasında isə cavabımızı bildirəcəyik. Nəhayət, bazar ertəsi günü üçün söz verildi. Paralel olaraq, Amerika Birləşmiş Ştatlarının səfirinin burada qonaq olması məsələsi üzərində işləyirik və bir tədbir hazırlayırıq. Gənclərlə bağlı mövzularda da işləyirik. Tələbələrin ödənişi ilə bağlı, sonrakı dövr üçün nə qədər devam edəcəyi ilə bağlı monitoring həyata keçiririk. Bu, bugünkü günü üzərində işlədiyimiz əsas məsələlərdir. Onunla bağlı deyəcəm ki, sıraha günü Mədəni İrs Agentliyinə məktub aldıq. İlin başlanğıcından bizim yerli özünü idarə etmənin iştirakimiz ilədir. Onun üçün yerli özünü idarə etməyə öz təşəkkürümü bildirmək istəyirəm bizə dəstəklər üçün. Yerli özünü idarə etmənin xayişi ilə Marnel Bələdiyyəsində 3 arxeoloji heykələ daşınmaz əmlak statusu verildi. Bunlar 2,
Zopi ve Siyoni köhne bir yaşayış hizmeti ve bir növ hayat medeniyettir. İlmezliğe geldikdə isə 9-12 əsr dövrünündür. Çox maraqlıdır. Qısacası, hal-hazırda işlər devam etdirilir. Əlbəttə, bir pandemiya bizə imkan versə, bu istiqamətdə fiziki olaraq da iş aparılacaq. Sabah Almanya'dan şirkətlərdən birinin nümayəndəsi gələcək. Siyoni'də arxeoloji işləri həyata keçirmək istəyir. Əlbəttə ki, COVID-19 pandemiyası buna şərait yaratsa. Görək necə olacaq? Çağırış bahar-aprel dövründə baş verir. Avtomatik komissiyaya bugünkü gün 363 elandır. Bugün 146 daxil olmaqla mərkəzə göndərildi. 75-i hərbiyə göndərildi. Səhiyyə vəziyyətinə görə 65-i təxirə salındı. Müxtəlif səbəblərdən 223-ü təxirə salınıb. 16-sı təxir üçün ödəniş etdi. 2000 lar dəyərində. Kantilovic Gamu, Samuzda Xutuyanadəlis, Qalfonda Qadavadibad. Xidmət maksimal şəkildə fəal işləyir. Fikirləşir ki, müəyyən məhdudlara bu müraciətlərə cavab verək. İctimai rejestr bölməsinin veri nümayəndələri fəal şəkildə iştirak edirlər və maksimal şəkildə nəzərinizə çatdırım ki, cümə günü 16 apreldə aksiyon sona çatdı. Aksiyona satılması üçün 9 vahid daşınmaz əmlak çıxarılmışdı. Buradan 3 vahid əmlak özəlləşdirilib. Onlar arasında ikisi nəqliyyat vasitəsidir. Biri isə torpaq sahəsidir. Bir dənə rəqib müəyyən olundu. Marlin Bələdiyyə Meriyasının ərazisində saxlanılan maşın idi. Onun özəlləşdirilməsi üçün məbləğ 14.250 larını təşkil etdi. Ümumiyyətlə sözü gedən aksiyonla bu mərhələdə 66.000 lariyədək məbləğ daxil olacaq. Bugün həmişə olduğu kimi xidmət rəhbərləri ilə işgüzar görüş keçirildi. Onlarla iş proseslərində qarşılaşdıqları problemləri işlərin gedişatını müzakirə etdik. Problemlərin həll yollarını qeyd etdik. İşlərin gedişatından razıyıq. Bunun üçün onlara öz təşəkkürümü bildirirəm. Ümid edirəm ki, işlərin keyfiyyəti və tempi daha da yaxşılaşdırılacaq ki, gələn həftə, gələn ay daha da yaxşı görüşək. Bugünkü görüş başa çatdı. Sağ olun. Samuşov, Quiraz da tüvəsiz.